O məhz Bakı Baş Poçtamt idarəsindən Şamaxı Poçt şöbəsinə qədər, əsas idarəsinə qədər olan həmin o məsafəni özündə ehtiva edir. Müharibə dövründə poçtun xüsusi bir mövqeyi vardı. Bu strateji bir yer idi. Çünki insanlar cəbhədən evlərinə və əskərlər evlərinə və evlərdən əskərlərə olan məktublar poçt vasitəsilə həyata keçirilirdi. Müharibə dövrünün poçtalyonları ümumiyyətlə çox çətin bir vəzifənin öhdəsindən gəlirdilər. Adətən xanımlar poçtada işlədiklərinə baxmayaraq müharibənin müəyyən günlərində cəbhədə iştirakçı ola bilməyən insanlar da poçtalyon kimi çalışırdılar. Bu boyda şəhərdə Məmmədov təkcə bizi ver, mənə niyə gətirmişsən bunu? Apar bircə, bunu niyə gətirmişsən? Sizədir. Belə şey olar. Birinci il deyir ki, tanıyıram sizi. Vallahi sizədir. Azərbaycan qadınlarının müharibədə xüsusi rolları var. Bu barədə müharibə dövründə Bakı Baş Poçtamt İdarəsinin harada olmasını sizə göstərərkən daha ətraflı məlumat vermək istəyirəm. Heç bilirsən burada nələr yazılır? Bu məktublarda qəm, qüssə, kədər, müsibətlər var. Bunları sahiblərinə necə çatdıra bilərsən, bala? Şərif dayı, məktubların kamısı ilə deyil. Biz sizi hal-hazırda tarixi bir bina ilə tanış edəcəyik. 1910-cu ilin bu fotosuna diqqət yetirin. Bu fotoda köhnə Bakının poçt idarəsinin şəkli var. Biz indi həmin o binadayıq. Sütunlardan olan yerdən görünür ki, bu binada qətiyyən dəyişiklik, yəni bu hissədə qətiyyən dəyişiklik yoxdur. 1910-cu ildə artıq burada poçt idarəsi fəaliyyət göstərirdi və şəkildən də görürsünüz ki, insanlar poçt xidmətlərindən istifadə edirlər. Müharibə dövründə də Bakının baş poçt idarəsi məhz bu binada yerləşirdi. Poçt müharibə dövründə hədsiz dərəcədə vacib olan bir amillərdən idi. Çünki cəbhə zonasından ev ilə əlaqə saxlamaq, döyüşən əskərlərə ruh vermək üçün poçtun çox böyük rolu var idi. Kaş indi sən burada olaydın, ata. Biz çoxlu metal çıxarırıq. Deyirlər ki, ondan tank, təyyarə düzəldib cəbhələrə göndərirlər. Baş mühəndis evimizdə qalır. Bu əli ağacımıza yaxşı baxır. Yox, yox, sən sağ salamat gələcəksən. Ərik ağacımız hələ çiçək açmamış gələcəksin, ata. Qeyd etdiyimiz kimi bir qayda olaraq poçt işi ilə cəbhədə vuruşa bilməyən insanlar məşğul olurdular. Bu işin ən böyük ağırlığı qadınların üzərinə düşürdü. Mətnə xala! Gəlirəm, bala, gəlirəm. Salam mələkim xala. Buyur, poçtalyon istəyirsən. Kömək edirəm. Ayaman. Ay Allah. Ay oğul. Ay aman. Ay oğul. Can bala. Ölüm benimdir. Müharibə dövründə bu insanların fəaliyyətini, bu insanların keçirdiyi hissləri əks etdirmək üçün Azərbaycan şairləri və yazıçıları müxtəlif əsərlər yazırdılar. Ən çox şairlər və bu yerdə hökmən Süleyman Rüstəmin Ana və Poçtalyon şeirini xatırlamaq zənnimcə yerinə düşər. 4 ay vardı anamın gözləri yol çəkirdi. Başqa bir dərdi yoxdur. Oğul dərdi. Sorurdu balam han, her cəbhədən gələnlər, ondan xəbər gəlir, xəbər gəlir ölənlər. Yerə mi battı oğlum, göyə mi çıxdı oğlum, bəlkə mən yanılmışam, əzəldən yoxdur oğlum. Azərbaycanın tanınmış aktrisası Vera Şiriyenin ifasında bu şeir xüsusi bir gözəlliklə, xüsusi bir əzəmətlə səslənir. Vera xanım Azərbaycan bədii filmlərindən birində özü iştirak edib. Bizim Cəbiş müəllim bədii filmində qospital səhnəsində tibb bacılardan birini o özü yaradıb. Məndə işiniz var? Gəlmişəm sizə kömək eləyim bu ağır günlərdə. Sizin az da olsa tibbi savadınız varmı? Xeyr yoxdur, amma nə iş versəniz hamısına razıyam. Savadsız burada işləmək mümkün deyil.
Hiç olmasa balaca bir savadınız olsaydı. O ki qaldı xəstənin altını təmizləməyə. Bunun öhdəsindən sanitar da gəlir. Rabitə sahəsində çalışan bir sıra insanlar da Böyük Vətən müharibəsində döyüşmüşlər. Onların foto şəkilləri və onlar haqqında məlumatı siz bu lövhədən əldə edə bilərsiniz. Böyük Vətən müharibəsində kişilərlə yanaşı çiyin-çiyinə Azərbaycan qadınları da döyüşmüşlər, cəhədə döyüşmüşlər. İlk Azərbaycanlı snayper qadınlardan biri Ziba Qaniyeva. O, Moskvada kinematografiya institutunu bitirirsə də müharibənin başlanması ilə əlaqədar olaraq öz arzusuna yetə bilməmişdi. Fəqət müharibə bitdikdən sonra o 1945-ci ildə Özbək film kinostudiyasında lentə alınan bədii filmində baş rolda çəkilmişdi. Təyyarəçi qadınlardan biri Züleyxa Seyidməmmədovanın adını böyük hörmətlə çəkmək istərdik. Azərbaycan qadınları müharibədə, müharibənin çətin zamanlarında o ağırlığı öz çiyinlərində daşımışlar. Hətta o dərəcədə çətin və məsuliyyətli idi ki, böyük tikintilərdə belə Azərbaycan qadınları kişilərin gördüyü işləri öz öhdələrinə götürmüşdülər. Nə olur, niyə belə döyüşlüyüsün? Adam yüngülləşir. Nəyə yüngülləşir? Müharibə qəhrəmanlarından danışarkən bu əfsanəvi şəxsiyyətin adını çəkməmək mümkün deyil. Akademik Ziya Bünyadov özünün elmi əsərləri ilə daha çox müharibədə göstərdiyi qəhrəmanlıqlarla tarixə adını əbədi yazan böyük qəhrəmanımız. Müharibə dövründə o göstərdiyi igidliklərə görə Sovet İttifaqı qəhrəmanı adı almışdı və onun digər qəhrəmanlardan fərqi ondaydı ki, Ziya Bünyadov Dizbatdan, xüsusi cərimə batalyonundan bu fəxri ada layiq görülmüşdür. Sovet hərb tarixində yeganə şəxsiyyətlərdən biridir ki, o və başqa bir Belarusiyalı cərimə batalyonundan Sovet İttifaqı qəhrəmanı adına layiq görüldü. Ziya Bünyadovun cərimə batalyonuna düşməyinin də Azərbaycan milləti ilə birbaşa əlaqəsi var idi. Bilirsiniz ki, o zaman insanların bir çoxu rus dilini bilmirdi və onun komandiri əmrə tabe olmayaraq insanları, əskərləri, azərbaycanlıları əskərləri güllələyərkən Ziya müəllim, komandirin köməkçisi buna dözmür və öz tapancası ilə komandirini qətlə yetirir. Buna görə onu cərimə batalyonuna salırlar. Lakin cərimə batalyonunda göstərdiyi fenomenal qəhrəmanlıqlara görə, adı saya gəlməz əfsanəvi igidliklərə görə Sovet hökuməti onu Sovet İttifaqı qəhrəmanı adı ilə təltif etdi. Əsaslar olsun ki, müharibənin qaranlıq acısından çıxan bu şəxs adi həyatımızın günlərində qətlə yetirildi. Çox böyük təəssüf hissi ilə bildirsək də, Ziya müəllim Azərbaycan adını ucalara qaldıran insanlardan biridir. Bizim Cəbiş müəllim bədii filmində qospital səhnələri var. Bakı təkcə müharibəyə əskər göndərmədi. Bakı təkcə müharibənin qələbə ilə başa çatması üçün öz əməyini əsirgəmədi. Bakı həm də döyüş zonasında yaralanmış, Bakıdakı qospitallarda müalicə almış. Təəssüflər olsun ki, bir sıra böyük bir qisim əskərlər üçün son mənzil yeri də oldu. Bakının Sabunçu qəsəbəsində həmin o son mənzil olan yerlərdən birindəyik. Qardaşlıq qəbirsanlığında Bakıdakı hərbi qospitallarda yaralanan və təəssüflər olsun ki, həyatını çox erkən başa vuran əskərlərin, zabitlərin, tibb bacılarının, müxtəlif mülki şəxslərin dəfn olunduğu qardaşlıq məzarstanlığındayıq. Bugünkü verilişimizi müharibənin başlandığı günün növbəti il dönümündə Böyük Vətən müharibəsində dünyasını dəyişənlərin xatirəsinə həsr etdik. Onların adları hər zaman qəlbimizdə yaşayacaqdır. Mənim istəyili balam, burada döyüş meydanında hər vaxt sənin səsin qulağıma gəlir. Deyirdin həyətimizdə əkdiyimiz
Ərik ağacını elə bəsləyəcəksən ki, mən cəbhədən qayıdana kimi çoxlu bəhər verəcək. Yaxşı baxsan, yüzümüzə gələn yazda ərik ağacımızın nübarı olacaq. Rəhim babaya məndən salam söylə. Deyinən ki, onun nəvəsi öz yanımdadır, gözüm üstündədir, babasını yaran olmasın. Məktəbdə dəcəl idi, amma burada düşməni gözündən vurur. Oralarda havalar necə keçir? Cəbhədən qayıdan varmı? Mənə tez-tez məktub yazsın.